Bostanlı evdən sizləri tanış etməyə gəlmişəm. Dostlar, bərmillər bax yerə tökülür. Hamısı yerə tökülür. Belə şey olar. Sizləri Məhəmmədlidən, Məhəmmədlidə əsas yola çox yaxın ərazidə yerləşən 4 otaqlı balkonlu evdən inşallah tanış etməyə gəlmişəm. Ayaq yolu da həyətdə nəzərdə tutulub. Əl yumağa və yaxud da manqal da inşallah tikilir. Yəni tam hazır alıcıya təhvil veriləcək. Oksigen buradadır dostlar. Təbiət buradadır. Maşallah, həyətinə də rahatçılıqdan bir iki maşın daxil olur. Evin hər tərəfinə keçmək mümkündür. Sənəd kupçadır. Torpağın da, evin də kupçası var. İpotekaya tam yararlıdır. Alıcıya təbii ki, bank pul ayırırsa. Yerdən hardasa bir 9 daş kürsülüdür. Fundamentin beton üstün kəməri mövcuddur. Mətbəxdən balkona çıxış var. Dostlar, Məhəmmədlidə əsas yola çox yaxındır. Yəni marşrut xəttinə həddindən artıq yaxındır. Koridor sistemlidir. Koridordan daxil oluruq. Solda evin mətbəxidir. Xanımlara doğma olan ərazi. Maşallah, polu da par-par yanır. Sağda da evin qonaq otağıdır. İşıqlı, səliqəli, ürək açan, həqiqətən superdir. Qardaş yüksək səviyyədə təmir edib. Yataq otağı, növbəti yataq otağına daxil oluruq. Yəni ikinci yataq otağına. Ay maşallah. Bu gördüyünüzdə üçüncü yataq otağı. İşıq düşür evə, yəni pəncərə qarşıları açıqdır, rahatçılıqla gün işığı evə daxil olur. Hamam ayaq yolunun aksesuarlarına kimi qurlaşdırılıb alıcıya təhvil verilir. Dostlar, qiymət 115 min manat. Real alıcı endirim olacaq. Əlaqə nömrəm səhifəmdə.